həmin hərbi hissədə işləyən komandirlər, gizlilər bu işin üstünü elə ört basır eləyiblər ki, günahın hamısını qoyurlar mənim balamın üstündə. Beyləqan rayon sakini şəhid anası Quliyeva Minarə Əli qızı bildirir ki, onun iki hərbiçi oğlu olduğunu, bir oğlunun en saylı hərbi hissələrdən birində elektrik cərəyanı vurması nəticəsində vəfat etdiyini, digər oğlunun isə 2-ci Qarabağ döyüşlərində şəhid olduğunu bildirir. Minarə xanım cərəyan vuraraq ölən oğlunun komandirlərinin özlərini günahsız göstərmək üçün öz səhlənkarlığı cübatından oğlumun öldüyünü və məsələni örtbastır etdiklərini deyir. Şəhid anası ölkə başçısına kömək istəyir. Mənim Quliyeva Minarə Əli qızı, Beyləqan rayonu Kəbirli kəndində yaşayıram. Mənim üç oğlum var idi, onun ikisi hərbi hissədə, Beyləqan rayonu Bozulu kəndində yerləşən hərbi hissədə hərbi qulluqçu işləyirdilər. Onların biri Quluzadə İbrahim Sərdaroğlu sentyabrın 8-də xidməti yerinə yetirərkən elektrik cərəyanı vurması nəticəsində dünyasını dəyişdi. Digər onunla böyük oğlum sentyabrın 27-də torpaqlarımızın azadlığı uğrunda gedən döyüşlərdə, Füzuli uğrunda gedən döyüşlərdə qəhrəmancasına həlak oldu. Mənim birinci oğlum dünyasını dəyişən Quluzadə İbrahim Sərdaroğlu haqqında mən danışmaq istəyirəm ki, onun hərbi hissədə xidməti yerinə yetirərkən dünyasının dəyişməsi nəticəsində onun həmin hissədəki komandirlər, gizirlər, hərbi qulluqçular ona elə bir ad verib, onun işini elə örtbasdır eləyiblər ki, günahın hamısı bütün komandirlər özü öz vəzifələrin azad edib, özlərinin nəzarətdən günahdan çıxardıb, günahın hamısını ortadılar mənim balamın üstünə, mənim balamın işini örtbasdır eləyiblər. Demək olar ki, onun mənim qucağımda bir az yaşlı körpəsi var, körpəsi də çox narahatdır, mədə bağırsaq narahatdır. Mən onu həkimlərdə özüm öz şəhidə verilən kompensasiyayla mən onun körpəsini saxlayıram. 18 aydır mənim oğlumun cinayət işi, belə hərbi hissədə ölümü, həmin hərbi hissənin komandirləri öz bastır elədiyinə görə mən onu bir manat bir tərəfdən bir yardımını alıb onun körpəsini saxlaya bilmirəm. Hörmətli cənab İlham Əliyevdən, vitse prezidentimiz Mehriban xanım Əliyevadan bir ana kimi, bir şəhid anası kimi xahiş edirəm ki, bu işdə mənə kömək eləsinlər. Artıq dərəcədə bir şəhid anası kimi xahiş edirəm. 7 aydır demək olar ki, mənim uşağım belə olubdur, hələ mənim bir dənə onu mənim yardımını ala bilmirəm, müavinətini ala bilmirəm körpəsinə.